Seçtim, bozbaş ver bir de. Korkor, korkor. Bir daha çizdi bir. Babadum dum rabadaba dum. Azık mı ağlar şey? Ağda yok ne azık. Parta parta. Azerbaycan'dan kırağa düş taşağı özü boynuyun abi. Kitara. Kitara. Tamamıyla doğruluk. Fantan. Fantan. Ben. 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 Gayrıdır da lan. Akşamınız hayırlı olsun hanımlar ve canablar. Her birinizi ben Azer Akşam ATV'de akşamın oyununda selamlıyorum. Bugünkü yarışmamızın iştirakçıları ve konakları bizimle beraberdi. Ve iki komanda karşı karşıyadı. Komandaya ad fikirləşmək lazımdı, bəli. İslam, nə fikirləşirsə, komandanın adı nə olsun? Komandanın adı Dəbələ mənəm. Ne sensen? Dəb, dəb. Dəb. Dəb komanda. Dilarə xanımın mahnısına uyğun oradan bilib belə. Dəbələ mənə. Dəbələ mənə. Dəbələ mənə. Aha, Dəbələ komandası alışan Dəbələ komandası. Və siz də o Qəbələ olun, Qondurda. Əslində Qəbələ olardım, ona ki çox xoşum gəlir. Bəli, və hansı olsun komandanın adı? Amma əgər mahnının adı ilə götürürsə, onda Əhmədin bir mahnısının adını dinə. Olub ey deyəsən. Olub ey deyəsən komanda. Canan komandası qoy. Canan komandası. Öpürəm sağ ol. Dəbələ mənəm. Dəbələ mənəm. Və Canan komandası. Bəli. Çox maraqlı komandalardır. Yaxşı da müraciət edirik. Dəbələ bizi, Canan. Dəbələ sizsiz, Canan olardı. Beləliklə, gəlin Dəbələ komandasının heyəti ilə yaxından tanış olaq. Bəli. Çox sevimli dostumuz, aktyorumuz İslam Verəliyə xoş gəlin. Səfa gətirib. Bəli, əvəz olunmaz Dilarə Kəsimova. Əslində çox güclü komandadır, amma qarşı komandada Canan komandasıdır. Baş Canan Zarina. Bizdə bir dəcə, hamısı biz Canı o Canan. Hə. Can. Canan və birinci can Şəhriyar Əmirov xoş gəlib. Mən də anam yəqin. Anam. An. Yox. Can can mənəm. Bir Canan. Yox, iki can, bir canan da. İkinci can, Əhməd Mustafayev, salamlayırıq, xoş gördük. Dəyərli dostlarımız, oyunumuz həminki oyundur. Çox rica edirəm ki, təbii ki, qoyulmuş qaydalara riayət edərək, ara məsafəni, sosial məsafəni gözləyərək, hətta ola bilər, kimsə qalib olsun, içindən belə bir şey gəlir ki, üstünə gedib qucaqlayasan, bir anlıq dayanın və... O dəqiqə çevirirlər. Bəli, bəli. Hazırıq mı? Bəli. Hazırıq. İlk oyunumuz maraqlı bir oyundur. İlk oyunumuzda bizə kömək edən bir tərəf müqabiləmiz var. O insan Dövlət Pantomim Teatrının qabaqcıl istedadlı aktyorlarından, mimlərindən biridir. Şübhəmiz də yoxdur. Bəli, və mən böyük məmnuniyyətlə həmin o insanı bura dəvət edirəm. Nurlan buyursun, xoş gəlir, səfa gətirir. Deməli, birinci yarışmamızda gördünüz bu mim dostumuz sözləri sizə pantomimlə göstərəcək. Sizlərsə təbii ki, kim tapdısa birinci düyməni basaraq və düyməni basan insanın özü cavab vermək şərti ilə tapdığını söyləyəcək. Mənə çox maraqlıdır hansı düyməni? Köynəyimdəki. Yəni, diyanda gətirirlər. Bəs, bir də gəlmirsən ki. İndi qoy qaynasın, gətirirlər. Belə ilə hazırıq. Bəli. Elə isə birinci tur həmən başlasın. Bəli, birinci turda iştirakçılarımız hazırdılar və bizim mim ustamız da hazırdır. Məsələ bundadır ki, dəyərli dostlarımız, mən ona sözlər göstərəcəm. Ona göstərdiyim sözləri mim, pantomimlə sizə başa salacaq. Oyunçulardan kim bildi ki, o nə sözdür? Durur ayağa, düyməni basır və yalnız düyməni basan iştirakçı cavab verməyə hüquqına sahibdir. Yox! Cavab verə bilməsə, qarşı tərəfində cavab vermə şansı var. Aydındır mı? Aydındır. Beləliklə,
Hazırız. Burada vaxt verilmiş. Yerdən demək var, yerdən. Yerdən demək yoxdur. Burada vaxt verilmiş. Vaxt yoxdur. Sözlər bitənə qədər oynayırıq. Hər tapılan söz... Hər tapılan söz bir xaldır. Ola bilər, ola bilər. Bizdən tez vursun da. Aydındır. Diqqət, beləliklə, hörmətli mil, sözü göstərdikdən sonra bu şəkildə mən geri çəkilən kimi bir az pauza verib göstərməyə başlayıq. Həmən göstərməyək ki, qarışıqlıq olmaz. Aydındır. Hazırsınız? Bəli. Hazırsınız? Elə isə birinci tur başlayır. Bir söz göstərilir. Hazırıq? 3, 4. İslam? Ya, birinci ayına bak. Cavab? Açdı, belə belə elətdə. Cavab? Pianina. Yo, notebook. Ayda, hə. Computer. Piano ifaçı. Çox təsir, pianina yaxın bir şeydir, çox təsir. Təşəkkürlər, eyləşək. Yargan, piano, bəs nəyə söylüyor? Diqqət olun. Təzdən həmən şey. Ona görə də səbirli olun. Baxın, bir də göstərin. Kontrabas. Olur hep. Sintizator. Bəli, sintizator. Zalina. Sintizator, tamamilə doğru. Diqqət, ikinci söz. Zalina, aktivliyin qəbul olunur, çox qəşəngdir. Əhməd çox rahat oturur. Bu oyunun ona heç bir adiyyəti yoxdur. Mən də xoddayam, amma qoca gəmilər kimi düzdür. Başladık, davam edirik. Çəkiş. Çəkiş doğrudur. Çəkiş doğrudur. Alqışlar xarş edirik. Bravo deyirik. Çəkiş doğrudur. Davam edirik. Üçüncü söz. Görüşdük. Kimsə gözləmək. Hadi, min dənə söz. Sevgi. Sevgi. Doğrudur. Bravo. Sevgi. Əhməd, nə tər rahat. Əhmədə bu əl vurmağa gəldi. Davam edirik. Növbəti söz. Cavab. Cavab. Akula. Yox, yox, yox. Cavab. Üzmək. Üzmək deyil. Ya mən gəlim bax. Stop, stop, əyləşdi. Otur, otur, otur. Əyləşdi. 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 Diqqət, 2, 3. Diyar, elə şey yoxdur. Hələ göstərməyir. Otur, otur, otur. Elə şey yoxdur, otur. Yox, yox, otur da. Bax, niçin? Kimsə. Nəhayət, alqışlayın. Siyasət hərəkət elədi. Siyasət. Siyasət, timsah. Mən neydim birinci idi? Baya basmadıq deyim məni. Deyirəm buna ki, timsah belə krokodil. Krokodil. Timsah da. Deyirəm, dilarə timsahdır, krokodil. Hazırsınız? Hazırsınız, ok. Baxırıq. Oturaq, oturaq, oturaq. Yaxşı, dayıq. Siz deyək ki, onların vaxtı. Siz baxmısınız deyim mənə. Öndə onlar işləyirlər. Qoy göstərsin. Bəli. Hörgü hörür, ya kərpiç. Kərpiç, bəli. Kərpiç, kərpiç. Mən öyrəni dedim də. Yox, sən... Yox, usta nədir? Kərpiç hara, usta hara. Diqqət. Davam edirik. Daha, hara baxsan. Olur, mən iyiyim. Külək. Külək, doğrudur. Külək, doğrudur. Tamamilə doğrudur. Davam edirik. Getdik. Udarnik da, o çalan. Qaval daşı. Yox, çalan. Daşı çıxarlar. Qaval. Qaval, bəli, qəbul olun. Qaval sözü var. Qaval sözü var. Qaval sözü var. Yox, fəhlə var, kərpiş yox idi. Usta başqa, fəhlə başqa. Sən desəydin ki, kərpişli fəhlə, mən dedim fəhləni çıxardım. Başda ol, kərpişli fəhlə. Davam edirik. Məhz uşaqlar. Diqqət. İslam.
Basketbol. Basketbol. Bəli, tamamilə doğrudur. Cəld olmaq lazımdır. Cəld olmaq lazımdır. Xəbəriniz yoxdur. Mənimlə bir də yan yanadır. Oyunun axırında biz siz nə deyirsiniz? Əhməd hardadır? Uşağı bilin acelerir, bana uşağı, uşağı. Nyanka, nyanka. Deyim, deyim, ben deyim. Yok, bir söz de, bir söz. Ben deyim, deyim, deyim. Bir söz. Uşağı deyim. Nyanka, nyanka. Bir söz. Körpe, nyanka kız. Nyanka yok. Məhki çıxardı. Tək halda. Bələk. Bələk. Məhki çıxardı. Bəli, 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 bəli. Bələmək başqa, bələk başqa. Can diları, can. Necə əziyyət çəkir. Davam edirik. Diqqət. Yanda, ay, tapı bilirsən nə? Stop. Göstərmirik. Axtarmaq. Axtarmaq deyil. Davam edirik. Fanar. Fanar, bəli. Tamamilə doğru. Tələsdim mən. Diqqət. Geç çıxartsa fanarı mən neyim? O başlamaq o demək deyil ki, həmin sözdür. Biraz gözlüyün. Zalina birincidir. Bilmir. Yoğurmaq. Hə, bu dəqiqə yoğurmaq. Hara? Bir dəqiqə, bir dəqiqə. Bir söz, bir söz. Bir söz. Bir söz. Xəmir. Kimsə yerdən dedi. Yox, Allah haqqı yox, mamın canı. Dedi də, dedi ki, ya xəmir, ya nə bilim, nəsə, belə demə. Yox, dedim ikisindən birinci. Yox, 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 dedi də, görsədir axı xəmir, yuxarı. Yaxşı, qəbul olundu, xəmir. Söhbətə bax. Əslində, durur. Gedirəm, yəni qəbul olunsa gedirəm. Diqqət. Qulaq asırıq, və baxırıq. Aha, tamam, dincələm. Yaxşı edirəm. Oy Allah! Oy Allah! Bir dəqiqə, bir dəqiqə, birinci olardı. Milçək. Milçək. Nə, bək ağzı qanar. Gittili, ya, milçək. Deyil, gittili, deyil. Arı. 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 Arı da, arı da. Arı, arı, arı. Elim kırıldı. Sən axtı. Gördün nətər çıxdı, əsas oydu. Heç düz tapmazam da. Bas, söndürdün. Ölsəm sən necə bastın, gəl, belə. Arkadaşlar qorxdu mu, bir anda? Rağarım, o qədər. Arxayın. Davam edirik, diqqət. Birinci dəfə də belə pasiv gedir mənim oyunum. Əllərim ağrıdı. Hara, bir deyən da. Göstərdim. Göstərdim, stop. Yo, düymə basılıb, stop, cavab. Buyur şəhər. Mən niyə tələsirəm? Ya buyur şəhər, ya buyur. Sən həmişə tələsən, yaxşıdır elə. Bir dənə səhv deyirəm. Mən bilirəm. Yo, əmin göstərdiyi nə qədər göstərir. Yo, göstərə bilməz. Buyurun. Bir dalın görəyim. Davam edir, göstərir. Hə, göstər. Davam edir, düyməni basın, göstərir. Onda gələk. Diyan, diyan. Sən basmırsan, olar. Çünki. Yo, düyməni basıb cavab verir. Yerdən cavab verməyin. Olar mən deyim. Yerdən cavab vermeyin. Desin də demin. Tez dinə mən davam. Yo, dedi, dedi bu xalça, deyil. Stop. Yo, demə deyil. Deyil. Kimyaçı. Deyil. Buğalter, buğalter. Düyməni basmamısınız. Buğalter. Deyil. Mühasib deyil. Fizik? Yox. Astronom, astronom. Münəccim. Çox təəssüf, əyləşim, alim. Diqqət. Prosa dediniz. Bir dəqiqə, bir dəqiqə, bax da. Baxırıq, qayış edirəm. Nə? Yox, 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 mıyım, mıyım. Nə? Cavab, sən deyirsin. Əyləş, əyləş. Rıbaq, rıbaq. Balıqçı. Balıqçı deyil. Balıqçı deyil. Baxırıq sona qədər. Hə. Akrobat. Akrobat. Bu akrobat. Yox. Azərbaycanca danışır. Kəndirbaz. Yox, bir dəfə dedin də. Yox, yox, akrobat deyil. Onu kəndirbazı Azərbaycanca deyil. Akrobat kəndirbazdır. Yox, rusca deyim kəndirbaz. Hə. Akrobat deyil kəndirbaz. Hə, nədir? Ona aid bir sahədir. Nədir? Akrobat yanlışlıq hiss eləyirik. Kəndirbaz, qəbul edək. Akrobatın Azərbaycanca necə deyir? Bir dənə söz tapıb da imkan verir. Bir dənə tapıb. Yetmə qovalarandır. O da əlimdə almaq. Son söz. Aha. Aha. Şəhər yaz, buyur. Əsgər. Əsgər, bəli. Təşəkkürlər, çox sağ olun, minnətdarım. Mm.
Nurlan bəyə bir daha dərin təşəkkürlərimizi bildiririk. Bəli. Çox dəqiq şəkildə göstərirdi sözləri. Çox dəqiq. Şəhriyar həmişə olduğu kimi yenə də tələsirdi. Tələsmə Şəhriyar. Və davam edirik dəyərli dostlarımız. Beləliklə. Aha. Ballar. Kimdə 7 xal? İslamın komandasıdır ki, bu Dilaranın komandası. Dilaranın komandası. Dilaranın komandası 7 söz. Zarina'nın komandası 6 söz 6 xal. Beləliklə birinci turda siz öndəsiniz. İndi isə ikinci tur başlayır. İkinci tur başlayır. Diqqət, baş olsun da. Bu komandanın başı gedib artıq. Kəs, kəs. Beləliklə, mən belə görürəm ki, bu yarışmada komanda şəkilində oynayacaq. İlk əvvəl başqa komanda olmuşdur. Və siz daha çox hazırsınız, mən bunu hiss edirəm. Ona görə də bu oyunun qaydası belədir ki, dəyərli dostlarımız, yadınıza gəlirsə, bu portret tam buranı örtüb bağlayana qədər sözləri sözlə anlatacaq. Pantomim yox, sözlə. Məsələn, bura yazılırsa balqabaq, deyirəm qarxız. Kim tapır, o gəlir, o birisi sözü başa salır. Bu, buranı bağlayana qədər bunu etmək lazımdır və hər tapılan söz bir xaldır. İslam Mehrəliyev, rica edirəm. Beləliklə, diqqət, hazırsınız? Bəli. Hazırıq. Diqqətli olun, siz oynuyorsunuz. Yerdən desəz, onlar istifadə edəcəklər. Beləliklə, hazırıq. Bəli. Biz başladıq. Qış. Gəl. Gəl. Gəl, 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 gəl. Qaşıq. Vilka. Çəngəl. Yox, yox. Qaşıq, boş qap. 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 Hara gedirsən? Davay. Fındıq. Boz. Hoppa. Bax, belə oynamaq lazım. Döşək. Yorğan. Gəl, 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 sən gəl. Sən kim deyib, kim deyib o gəlir. Hə, hə, yox. Göstər, göstər. Və? Kəndir? Yox, çörək? Yox, pas, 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 gəl, qal burda. Qal burda. Qız? Qız, oğlan. Kişi, qadın. Xanım, kişi. Bəy, bəy, gəl. Ara gedirsən, çək dala. Davay, ama bu nədir? Dəlidir ki bu. Qalınca nöşkəl. Ölmək? Dirilmək. Sağ qalmaq. Ay, sağ ol. Ya, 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 deyil, ay, sağ ol, deyil. Sözə bax. Ə, qalmağı çıxar. Hə? Qalmağı çıxar. Nə çıxar? Qalmağı çıxar. Qalmağı? Sağ. Sağ. Sağ ol. Giyiş elə sol da. Quru. Yaş. Tez elə. Gəl, kim deyil? Tez elə. Tez elə. Tez elə, dinlə. Bu nədir? Portret, şəkil. Yox. Yağlı boya. Yox, yox. Tez elə. Tez elə. Tez elə. Tez elə. Köhnə. Gəl. Hə, 90 saniyə atmadı. Qey, kreska. Adam gözün üstündə. Hə? Gözün üstündə. Qaş. Qaş. Gözün üstündə. Nəsəl. Bir də. Bəli, alqışlar xarş edirəm. Super. Beləliklə, 10 söz tapmağa müvəffəq oldunuz. 10 xalı hesabınıza yazdınız. Mən sizi təbrik edirəm. Çox sağ olun. Və indi isə... Səmşə beləyik. Hə, mən də öyrəm, yox. İndi isə yarışmada Zayınanın komandasıdır. Sizə də vaxt göstəricisi portretin enməsi olacaq. Çalışın ki, bu 12 söz, 11 söz seç olmasa olsun. Bir dənə sual. Bəli. Sözü tapan gedir ora, yoxsa kim istəyir ki? Sözü tapan gəlməsi daha məsləhətdir. Hə, məsləhət olmaya da bilər. Beləliklə, Zaynanın komandası yarışacaq, davam edirik. Davam edirik və 10 xal hesablarına yazıblar bu turda. İndi isə yarışmada sizsiz Şəhriyarla başlayacaq. Şəhriyar gəlir. Bravo, bravo. Eşq olsun. Oradan gəlirik, buradan gedirik. Ha, ha, okey. Diqqət, vaxtı bildirən amir portretin enməsidir. Portret enənə qədər vaxtınız var. Biz başladıq. Soyuq. İsti. Quzu. Qoyun. Qoyun. Yox, yox. Ha, kim tapıma gəlir? Acı. Şirin. Şirin Əhməd gəlsin. Nə Əhməd deyil, axı Şirin dedi də. Yeşə. Balaca. Balaca, Zarina, gəl. Hay Allah. Oyanmış. Yatmış. Aha. Göstərməyin sözü. Yox, abə. Armud. Alma. Göstərməyin. Sözlə, göstərməyin. Yox, yox. Nənə. Baba. Arvad. Gəl, Zarina. Hay Allah. Ayaq. Qol. Yox. Əl. Əl. Gəl, Əhməd.
Balaban. Zurna. Zurna. Çi. İt. Gelen. Pasver. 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 Bahalı. Ucuz. Ucuz. Aha. Gel. Teze. Köhne. A, kutab insan onu. Haran kutabıdır? Çorap. Çorap. Niye da yani? Bere. Şeydi. Kitap. Nazik. Bilmiyorum. Defter. Defter. Pas geç. Pas geç. Pas yoktu. Pas. Bir sözlü. Kağız başka bir al. Kağız dedin artık. Daha. Ay sağ ol. Teşekkürler. Alkışlar kardeşim. Beləliyle siz yalnız bir sözü tapmadınız. Ha, o da kağız. Orada neçə dənə söz var idi? Ay. Kağız neydi orada? Kağız. 14 söz tapmışsınız. Ama bir dakika. Mən deseydim, bu kağız tapsaydı, bu bakmışdı ona. Dəxli yoxdur. Deyə bilərdi. Ona çox tez başladı. Demədi. Beləliyilə bu turda Zalina'nın komandası Canan və Canlar bir yerdə 14 söz tapdılar. Yeah! Yeah! Təbrik edirəm. Buyurun, əllə. Mənə gəlir ki, sizə də can tapılır. Can lazım. Canan var, canlar zayıfdır nəsəb. Beləylə, ikinci turda onlar önə keçdilər. Üçüncü turda siz çalışacaqsınız ki, bəli. Buna görə də sizə bu stimulu artırmaq üçün Dilarən ifasını dinləyirik və sonra irəli çıxırıq. Yeni bir oyunumuz var. Bu oyun maraqlı oyundur. Yəni, ekranda gördüyümüz simanın adını söylüyoruz. Söylədikdən sonra həmin o müğənninin populyar mahnılarından birini də mütləq şəkildə ifa etmək lazımdır. Yəni, müğənnini tanıdım, amma mahnısından heç bir mahnısını bilmirəmsə, düyməni basmağa ehtiyacıdır. Qoy, mahnını bilən insan düyməni bassın. Yəni, həm adını söyləməliyik, həm də mahnısından ifa etməliyik ki, bir xalı hesabımıza yazaq. Aydındır mı? Bəli. Hazırsınız mı? Bəli. Üzr istəyirəm. Bəli. Bizim komandadan başqa adam düyməni vursa, məsələn, mən cavab verə bilərəm mi? Yox, o belə olacaq. Məsələn, Şəhriyar düyməni vurdu. Dedik ki, məsələn, bu Məmməd Kazım Məmmədov, məsəl üçün. Mahnısı
bilmirsə, mahnısını bilmirsə. Növbə keçir digər komandaya. Və yaxud da babşı bilməsə, o... Babşı bilməsə, niyə bu düyməni basır? Ola bilər də məndən tez gedir. Yox, olmaz. Burada necədir? Burada belədir, Əhməd. Bilmirsənsə, düyməni basma. Bilən adam düyməni basır. Mən basmışamsa, mən cavab verim. Belə bir necə ki, mən basım, sən qulaq al. Beləliklə, kim düyməni basıb, o da cavab verir. Yerdən deyilmək yoxdur. Diqqət! Deməli, burada yenə vaxt yoxdur, vaxt verilməyəcək. 14 müğənninin rəsmi çıxacaq. Bugün konsertdir. Beləliklə, diqqət ekrana. Düz tapmasam da... Demirik, demirik. İslam cavab verir. İslam, dur orada, qal orada. Getmə, hara basa düyməni basa. Tələsildimi? Hə. Buyur. Zülfiyyə xan Babayeva. Və mahnı. Üzümüz belə oynayın. Zülfiyyə xan Babayeva. Dilara oxumuruq. Oxudu. Dilara oxumasın. Yox, səhv elədim, edin yan. Zülfiyyə xan Babayeva mahnısı. Daşdırdılar, valla bilirdim, mahnısı yadım. Sən mənə bax, sən mənə bax. İlham alasın, mənə bax. Zülfiyyə xanım xan Babayeva. Əyləş, əyləş, əyləş. Ay qızım, neymiş? Deyə, deyə. Oxuyur. Mən saxlamışam. Ya, ya, olmadı, olmadı. Dilara. Keçsə də, ayla, keçsə də. Yox, oxuya bilməyək. Xəyallar, qayıtsa... Yox, yerdən demirik, yerdən demirik, yerdən demirik. Bildiyini mahnı tuta bilmədiniz, əyləşirik. Əyləşirik. Rahat daxıb bıraq. Yerdən demirik. Bu qadar? Ona görə də qarşı tərəfdən soruşmuram. Mən bir şey vurgulamaq istəyirəm. Biz 100% hamısını tanıyırıq. Bəzən tanıdığımız ifaçı mahnısının sözləri yaddanır. Hə, hə, olur. Ona görə də üzülür sayın bizim sevgimiz bu əmrlər. Məhz elə maraqlısı da odur ki, onu tanımaq asandır. Amma onun mahnısından birini ifa etmək xal gətirir. Beləliklə, diqqət, yerdən demirik, düyməni basan adam oynayır. Diqqət, ikinci... Yaxşı olardı ki, bilinəndə bir qalmıyor. Buna baxın, qurbamsın, mən özümü nətə tərbədim. İkinci... Oy, yavaş, qaydır sizi. Mən bastım. Belə olur. Yox, birinci idi, siz birinci idi. İslam birinci idi. İslam birinci idi. Belə ilə, İslam, buyur. Zamik. Aha, mahnısı. Uğuşdu. Xəyallar qanadından uğuşdu. Sonra, yellənə, yellənə hər gün sən. Təşəkkürlər, qəbul olun, alışırıq. Bravo deyirik. Diqqət, indi isə... İslam elə çərçə deyil. Aa, dəcə gördün o mahnı. Diqqət, növbəti ifaçı. Hayda! Demə, demin, demin, qoyun oxusun. Cənab, gəl, gəl, demin, demin. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. İslam gözləyir birinci. İslam düyməni basır. Birinci mən baxıram. Buyur, cavab. Zeynəb xanım Xanlarova. Gəzdim ölkələri, nəğməm dünyada. Dünyanın xoşbəxti, mənəm dünyada. Cəld olun, düymə basmağa. Növbəti ifaçı. Haydi, Dilara. Yox, yox, bir dəqiqə, bir dəqiqə, əyləşin, sayılmır. Niyə, sayılmır. Və cavab hüququ sizdədir. Niyə? Çünki artıq ayaq üstəydik. Kim? Siz. Belə ilə, düyməni bastı, kim basa, ayına bastı, kimdir? Tünzə Ali Ağayla. Və onun bir mahnısını. Dəqiqə, ayağı yadımdan çıxdı. Üzü o tərəfə oynayaq. Bugün hər şey nə olacaq? Yaxşı olacaq, bəli, qəbul olundu. Durmayın ayağa. Diqqətli oluruq, yerdən qalxmırıq. Baxırıq. Durma, ayağa qalxmırıq, ayağa qalxmırıq. Ay, o mahnısını bilmirəm. Buyur. Vasif Məhərəmli. Mahnısını bilmirəm. Yaraşıqsan bu şəhərə. Nur saçırsan göyə. Bravo, alışlar düzdür, tamamilə doğrudur. Yaraşıqsan bu şəhərə. Beləliklə, davam edirik, yerdən qalxmırıq. Baxırıq, qalxmırıq yerdən, oturuq. Zərinə, zərinə. Bu məni kəsirir. Əyləş, çox həftir. Zərinə, buyur. Nə? Mən bastım axı. Səninəm, illər ötüb, keçsə də bil ki yox. Diqqət! Oynuyum, mən oca basmıram. Doğrudur. Oynuyum. Diqqət, ekrana. Birinci Zərinə. Mən səni heç kimə ədalət şükürüm. Mən səni heç kimə dəyişmərəm. Təşəkkürlər, davam edirik. Baxırıq. Ay al, Əhməd. Bunlar startda dayanıblar. Dəyəli dostum.
Salamlayıram buradan. Aha, ve mahnısı? Mahnısı, o kadar mahnılar. Ha, oxu da öz mahnısı. Məsələn, öz mahnısı oxu. Birini oxu. Hər gün düşür yadıma, necə yanırdın adıma. Çox heyif bu xəyallar. Təşəkkürlər, davam edirik. Nə oldu? Diqqət ekrana. Mənə nə oldu? İslam Məhkim sol gözüyle bakır. Yok bak. Biz birinciydi. Biz. Zarina birinciydi. Nihamettin Müsakit. Teşekkür. Bizim dünya. Gördüm öyle değil mi? Hazırız. Dikkatli olun. Biz birinci baksın bak. Yok yok. Zarina birinciydi. Dikkatli olun. Bu turda bunlar benim. Niye sayılmadı? Sayıldı. Dikkat. Oyda. Sen birinciydi. Ama dikkatli. Celd olmak lazımdı. Buyur. Mahnısını de. Dayı sənətkar. Kimdir? Müğənni adını deyək. Dayı sənətkarımız. Allah rəhmət eləsin. Rəşid Behbidov. Aha. Ay qız məndən üz döndərmə. Aman. Bravo, təşəkkürlər. Diqqət ekrana. Zarinə bəsdir. İslam, dəyici bilmir. İslam, gəl dəyişdirir. Ay maşallah. İslam. Eyyub Yaqubov. Bakılı balası ya. Bakılı balası ya. Oxumadı. Bakılı balası ya. Bəli. Ay Qarabağla. Ne desən? Təşəkkürlər. Dedi yox. Allah gözəl. Dedi. Sən sən ey günləşim. Diqqət ekrana. Onlar başlar. Ben deyim, yaraman ya İzzet bağırır. Alkışlar xahiş edirik. Elə bu ciddi yaraman. Beləliklə... Təxminimə görə. Təxmin edib artıq Əhməd Mustafayev. Beləliklə, indi isə gəlin görək. Dəbələmənəm komandası. Dəbələmənəm. Bu yarışmada... Dəbələmənəm komandası. Neçə söz? Neçə yəni doğru cavab? 5 dənə doğru cavab. Birinci isə Canan və Canlar komandası. 6. Ola bilər. 6. Bəli. Deyirəm də bir dənə qədər. Bu turda hesab 6. 6-4-5. Hələ son deyil. Bu üçüncü tur. Bunu belə oturursa. Dördüncü tur. Zıb bastı. Zıb dördüncü turda bastı. Beləliklə dördüncü tur həmən başlasın. Bu yarışma hər kəsə bəlli olan bir yarışmadır. Söz yarışmasıdır, yenə də sözlə. Hər komandadan bir nəfər. İslam gəl bura. Ora? Bəli, Şəhriyar bura. Deməli belə, bu oyunun qaydaları belədir ki, qab birinci Şəhriyarın yanındadır. Oradan sözü çıxardır öz komandasına. Sözün özünü oxumadan sinonim və köməkçi sözlərlə bu sözü tapmağa köməkdir. Tapdıqda düzdür deyib qabı itəliyir bu tərəfə. Eyni şeyi İslam edir. Sözü çıxardır, oxuyur, atır yerə. Biz yerlər dəyişmirik də. Yox. Sonra qab patlayana qədər oynayırsın. 4 dəfə bu verilişdə olmuşsan. Bəli. 5 dəfə də hədiyə aparmışsan. Şəhriyar qeyb oturur, bilgər. Yox, Şəhriyar getməyəcək. Bu qab patlayana qədər axıra kimi oynayırsın. Və ilk öncə Şəhriyar başlayacaq. Vaxt qabın patlaması da bildirilir. Qab mənim yanımda patlamasın. Mövzu payızdır. Buradan çıxan sözlər payız təhsilinə bağlıdır. Başladıq. Yerə tökmə, yerə tökmə. Əmin içində axt da, zərləri dağıtmırıq. Yerə at kağız, oxdun yerə at kağız. At kağız yerə. Alma kimidir? Şəftəli. Armud. Biraz ağırdır. Apisin. Ağırdır. Greyfrut. Almaya oxşuyur, ağırdır. Mədədə qalır çox vaxt. Heyva. Heyva, ötürdük qabı. Tez elə də. Qoxmaşsa, qoxmaşsa. Narahat olma, o sözü tapmaya qədər itələyə bilməz qabı, hə. Bu hanı? Axtar, dağıtma, zəhri dağıtma, zəhriləri dağıtmırıq, zəhrin içindən sözləri tapırıq, var orada. Dərindən götür. Bəli, dərindən götür, xahiş edirik, dərindən. Dərindən götürəm, dağılır axı. Dağılsın, eybi yox, amma özünü dağıtma. Bay, indi məndə partlayacaq, görəcək. Valla yoxdur. Hanı? Qağız var orada, mən görürəm. Mən görürəm. Mən də görürəm. Hamı görürsün, bir yerə sən görürsün. Axta tap, partlayacaq indi. Partlasın da, qıtarsın da, heç nə yoxdur burada.
Beləliklə, dəyərli dostlarımız, qabın partlaması, demək, İslamın yanında qabın partlaması sizin komanda 3 xal qazandırdı. Təbrik edirik. İndi isə yarışmada Zarina. Gəl bura, Dilara. Gəl, təşəkkürlər, DJ Amal. İndi isə başlayacaq oyuna Dilara xanım. Hazırsınız. Sözü çıxardırıq, oxuduq sözü atırıq yerə. O sözü özünü işlətmədən köməkçi sözlərə tamam. Elə isə başladıq. Menecer olur, sonra... Prodüsör, qab ötür, qab ötür. Bəli, bəli. Gəlir deyə bura. Çıxıb gedir də. Müğənilər bir yerdə deyilər. Noxuylar. Mahnı. Duet. Duet. Gedirik. Yaxşıdır. Mən publikin qarşısına çıxanda nə verirsən? Konsept verirsən. İndi nə yoxdur pandemiyaya görə? Müğənilər harada oxuya bilmirlər? Toylarda. Toy, bir sözdür. Xayiş edirəm. Mən mahnı oxuyanda nə çəkdirməliyəm? Klip. Tez. Nə çəkdirməliyəm? Tez. Mütləq bir də. Harada izləyirik bütün şeyləri? Instagram. Yatal təbəkədə. Tez, Facebook. O bir şey. TikTok. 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 Bravo, getdi, patladı. Kartı bırakma. Biliş tez elə. Biz haradayıq indi? Səhnədə, belişdə, televiziyada. Ayda. TV. Hesab eynidir, 3-3-dür və son cütlük yarışacaq. Əhməd və Namik Qaraçıqlı cütlük. Bəli. İndi isə. Təşəkkürlər. İndi isə biz davam edirik və sizlərdən bir nəfər 3 halı qazanacaq. Bir komandanın 6, digər komandanın isə 3 halı olacaq. Bax belə. Və tətildir mövzu. Kim başlasın, kim başlasın, kim başlasın? Əhməl başlasın. Başladıq. Bu nə duyğudu verirsən, ay Əhməl. Türkiyədə ən çox gedilən yer. Bodrum, Antalya. Aha. Çox göndər. Oxuyub kağızı yerə atırıq. Rahat, rahat. Bəli. Çox rahat. Bəli, çox rahat. Yayda bu il hara gedə bilmədi? Dənizə. Dənizə. Dənizə gedəyəm. Hara gedə bilmədi? Tap. Tətil sinonimi. İstirahət. Sinonim. Əyləncə. Yox, bir də. Sinonimi, tətilin sinonimi. Qaydına başladı. İstirahət. Yox, bir dənə də başqası da var. Əyləncə. Yox, dincəlmək. Yox, da sinonimi var. Pas deyib başqasını verə. Pas deyib, aç kağız yerə. Kağız at yerə. Kağız at yerə. Köhnəsini at yerə. Tez, artıq tez. Partlayacaqız. Aha, tapdıq. Aha. Və? Hara gedirik? Uçuruq. Nədə ona? İstirahətə. Tətilə. Nə dedim də? Nəyə gedirik? Təyyarə. Təyyarə. Nəyə gedirik? Bəli. Qoxma, Kəbir, qoxma. Nədə uçuruq? Təyyarə. Kəbir, qoxma. Dağız götür bir dənə. Bu yandı, Kəbir. Tez. Ha, dincəlməyə gedəndə hara geri qalmağa? Rayona. Yoxu, neçə mərtəbə olur? Avropaya. Nə bilim, Asiyaya. Otel. Bəli, tez. Otel, bəli. Bu tur sona çatdı. Bu turda siz 6 xal qazandınız. Canan komandası 3 xal qazandılar. Ümumi hesab bilmirəm neçədir və son... Neçədir? 2-2. Son oyunumuz qalıb. Bir at. Əhmədin ifasından sonra xalları deyərik. Bəli. Əhməd Mustafayev, buyursun. Sen dön sen neyinim sana.
istesen canımı da sana kurban ederim. Seni öyle mühkem severim, sevip azizlerim. İnat etme kalbimi durma, bir defalık güzelim. Ay azizim neydim sana, düşün. Son turda yalnız hanımlar oynayacak. Belediye komandanın kaptanları oynayacak. Ve galip gelen kapitan komandasına 5 halı sonda kazandırabilir. Gör neymiş sen? 5 halı. Necə? Hansı şekilde? İndi biləcəksiniz. Sonda komandanın kapitanları yarışacak. Ve başlayın deyəndə onlar şarları tam yere tökərək hədiyəni götürməlidirlər. Birinci... Büsbütün şarları sona kadar boşaldıb hediyeni götürən komandanın kapitanı təbii ki hediyeni kazanır. Üstelik de komandasına 5 hal əlavə kazandırır. Hazırsınız mı? Hediye de var ya, özür fikirleşim. Beləliklə, birinci şarları boşaldıb silməni çəkib hediyeni götürmək lazımdır. Elə isə diqqət. Başladı. Sona kadar, sona kadar. Bir daha kalmaz. Sona kadar, tez ol. Sona kadar, sona kadar, sona kadar. Ya filo. Şar kalmamalıdır. Ellerinden götür bir kere. Şar kalmamalıdır. Şar kalmamalıdır. Olmadı, olmadı. Değmir oğlum, Allah. Stop, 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 stop. Hediye... Hediye Zarina'nındır. Allah'a koru deydi çıktı. Ya olmadık hele sen şarın onu attın. Stop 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 stop. Diğer komandanın üzüleri boşaldılan yere Zarina'nın kutusuna şar atırdılar kenardan. Ona göre de... Şar atmırıq ki şar atırıq da. Ne atmırıq? Şar atmırıq ki şar atırıq. Ay sağ ol. Ben de size... Valla attığım bir dənsi deydi ona düzgün yani yerleşti. Yani bildin Dilara'nın əziyyətini sayılədiniz. Düşdü. Dilara'nın əziyyətini zayilədiniz. Yani, elə isə şarları boşalt Zarina sona qədər. Yox bir dəqiqə deyən təzdən yığaq. Yox, yox. Necə şar idi? Elə şey yox. Şarları boşaldaq. Azər və hədiyəni götür. Ama mən açmışdım ha. Bilirəm. Olar bir gün axşam. Dəbələmə komandası, dəbələmə komandası. Çox dəbələdik. Onun qaydanı pozduqlarına görə qalib Zarina sayılır və hədiyəni Zarina qazanır. Və 5 xalda yazdırır öz hesabına. Zarina, bizə təşəkkür eləyəsən. Alqışlar xahiş edirik Zarinaya. Üstəlik də 5 xalı qazandırdım. Və indi isə komandaların ümumi xalı söylənəcək. Ümumi xal nə qədər oldu? Dəvələmə komandası. Təşəkkürlər. Birinci bizdən başlısı, deməli uduzmuşum. Neçə xal? İndi 8 xal qazandılar. Və Canan komandası. 30 da olmaz. 29, üstə gəl 5. 34 xal qazandılar. Təbrik edirik. Beləliklə, bugünkü oyunumuz sona çatdı.
Ve bizim oyunumuzda galip komanda Zarina'nın komandası oldu. Ben Rey'den təbrik edirəm. Çok sevinirik, çok sevinirik. Ve bizim oyunumuzun esas atributu. Ayda, ben ona göre gelmişim. Bəli, bəli, bəli. İsə, indi isə değerli dostlarımız. Ben bir daha teşekkürümü bildirmek istedim. Her birinizde çok sağ olun geldiğinizde göre. Medallarımız təqdim olunacak. Eyləşin. Sosial mesafeyi nəzər alaraq sizi yanıma çağırmıram. Bu şekilde medal... Adam mühni veda. Bəl. Buyurun. Mən inanıram ki, indən belə hər bazar günü akşam saat 6'da hamılıqla bərabər akşamın oyununda bir olacağıq. Hələlik! Bazar günü akşam 6'da!